Ukrayna prezidenti Vladimir Zelenski Minskdə Rusiyalı həmkarı Vladimir Putinlə görüşmək niyyətindədir. O danışıqlarda Trump, Macron, Theresa May və Angela Merkelin də iştirak etməsini istəyib. Kreml artıq təklifə reaksiya verib. Rusiya prezidenti mətbuat katibi Dmitri Peskov vurğulayıb ki, dialoqun perspektivinin qiymətləndirilməsi vacibdir. Putinə səslənirəm. Danışmaq lazımdır. Kırımın kimə məxsus olduğunu və Donbasda kimlərin olmadığını müzakirə etmək üçün. Görüşdə Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almaniya və Fransanın da iştirak etməsini təklif edirəm. Zənnimcə, Aleksandr Lukashenko Minskdə bizə ev sahibliyi etməkdən məmnun olar. Hansısa diplomatik formatı nə dəyişir, nə də ondan yan keçirik. Sadəcə danışıqlar təklif edirik. Çünki bizim buna ehtiyacımız var.